məhsin üstünə məhsəymə, bir də çorabın üstünə məhsəymə. O məsələ fiqhdə ixtilaflı məsələdir. Yəni belə deyək də, məs dediyin şey məsd. Məsd yoxa, məsd. Hənəfi məsəlində məsd deyirlər. Amma şəriətdə ona xof deyilir, xof. Xof və ya xuf. Yəni xüsusi xuf deməkdir. Çünki xof qorxuya deyilir. Bir var xuf, xufun üzərindən məsləmək. Bir var cavra. Xuf odur ki, dəridən hazırlanmış ayaq geyimi. Yəni, bu artıq lüğəvidir. Yəni, ərəb dilində mühkəmlər var, ərəb dili izahlı lüğətləri. Orada, məsələn, baxırsan, xuf nədir? Xuf, iki nöqtə, yəni, dəridən hazırlanmış ayaq geyimi. Cürbəcür ola bilər, yəni, forması önəmli deyil. Cavrab nədir? Cavrab odur ki, deməli, pambıqdan və yundan hazırlanmış ayaq geyimi. Və salam, bu tərif budur. Aydındır. Xuflar üzərində məs etmək barədə ixtilaf yoxdur əhlüsünnə də. Xuf, yəni sən dediyin məsd. Dəridən olan ayaq geyimi barədə. Onun üzərində məs barədə əhlüsünnə də ixtilaf yoxdur, icmadır. Hətta o dərəcədə ki, bəzi alimlər bunu əqidə kitablarına salıblar. Buna da müxalif olub kimlər? Rafizilər, Mu'təzilə və Xavaric. Onlar xufları üzərində məs etməyiblər. Və bəzi alimlər bunu bəyan etmək üçün, hə? Xuflar üzərinə məsi əqidə kitablarına salıblar. Əqidə kitablarında bundan danışırlar. Məsələn, İmam Tahavi. Əqidə kitabında danışır və sonra deyir ki, biz, yəni əhlüsünnə və cəma'a, xufların üzərinə məs etməyi caiz görürük. Həmçinin İmam Barbahar Şərhüsünnədə, əqidə kitabında, xuflar üzərinə məs etməkdən danışır. Həmçinin şalvarla namaz qılmaqda problem yoxdur məsələsindən danışır. Əqidədə 100 il bundan qabaq, hansı ki, bugün bu məsələləri qaldırıblar. Və həmçinin, hətta alimlər olublar, deyiblər ki, biz xufları üzərinə məhz etməyəndən hədis götürməliyik. Yəni, artıq xuf üzərinə məhz əhlüsünnədə bir simbol olmuşdur. Bu, aydındır. Amma corab üzərinə məhzə gəldiyidə bu ixtilaflıdır. Yəni, fiqhdə ixtilaf var, alimlər ixtilaf ediblər. Bəzi alimlər deyiblər ki, mütləq şəkildə corablar üzərinə məs edilməz. Corab, yəni yundan, pambıqdan olan şeyin üzərinə məs edilməz. Mütləq şəkildə, qalın, nazik fərq yox. Bəzi alimlər deyiblər ki, yox, qalın olsa və altından nəsə vurulsa, və çox qəribə hətta rəylər deyiblər, deyiblər ki, həmin o corabı qoyanda dik dursa, bunun dəlli nədir? Və sair və ilə axır onda olar və bəzi alimlər də deyiblər ki, belə şərtlər, yəni şəriətin, Quran o sünnənin şərt qoymadığı şey şərt qoymuruq və şəriətdə gəlib ki, Rasul sallallahu aleyhi ve sellem xufları üzərinə də, corabları üzərinə də məs edib və heç bir şərt də gəlmir ki, qalın olmalıdır, nazik olmalıdır, heç bir şərt gəlməyib və corabları üzərinə məs edirlər. Və bu cür üç rəy var. Və təbii ki, Əbu Hanifə rəhməhullahın sağlığında, yəni Əbu Hanifə öz sağlığında ümumiyyətlə corab üzərinə mütləq olaraq məs etməyi qadağan edirdi. Baxma ki, tələbələri bunu caiz görürdü. Və İmam Tirmizinin sünənində, hədis kitabında İmam Tirmizi özü sənədlə Əbu Hanifənin tələbələrindən, Əbu Hanifədən nəql edir ki, İmam rəhməhullah ölümünə yaxın su istəyir, dəstəmaz alması üçün və ayaqlarında corab olur. Dəstəmaz alır və corabları üzərinə məs edir və deyir ki, bu günəcən insanlara qadağan etdiyim şey indi özümdür. İnsanlara deyir, indiyənəcən qadağan etdiyim şey nə elədim, özümdür. Və bu da İmam Tirmizinin sünənindədir, səhih sənədlə gəlib, etibarlıdır və bundan alimlər götürüblər ki, Əbu Hanifə rəhməhullah rəyindən dönüb, ölümünə yaxın rəyindən dönüb. Amma məsələ odur ki, yəni, qalınlıq şərt deyil, şərt deyil. Bunda alimlər ixtilaf ediblər. Kimsə bunu şərt görsə, buna irad tutmuyor. Aydındır. Amma səhih olan budur ki, inşallah belə bir şərt yoxdur. Yəni, qalınlıq şərt yoxdur. Niyə? Nə üçün? Çünki İmam Nəvəvi öz kitablarında iki sahabədən, yəni, hifzim məni yanıltmırsa, bir Ənəs ibn Məlikdir. Ənəs ibn Məlik. Bir də
Ali İbn Abi Talib radiyallahu anhümadan. İmam Nevev deyir ki, bu iki sahabeden nəql olub ki, onlar corablar üzərinə məs etməyi caiz görürdülər, hətta o corablar nazik olsa belə. Qalınlığı şərt qoymurdular iki sahabə. Hətta tutar ki, bu dəlil olmasa da, əslində, belə deyək də, nazik coraba məs edən dəlil yox, məs etməyən dəlil gətirməlidir. Niyə? Çünki əlavə şərti o qoyub. Aydındır. Çünki səhih hədislərdə gəlib ki, bu səhihdir. Bunda yəni problem yoxdur. Hədis səhihdir ki, Allah Rasulu xufları üzərindən, corabları üzərindən məs edərdi. İmam Tirmizi də gəlir səhih sənədlə. Amma bir tərəf şərt qoyub ki, yo, burada tutaq ki, qalın olmalıdır. Və biz də bilirik ki, sünnədə, səhih sünnədə dəlil var. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah subhanahu taalanın şərt qoymadığı bütün şərtlər nədir? Batildir. Şəriətdə Allah və Rasulunun şərt qoymadığı bütün şərtlər batildir. Ona görə fiqh kitablarında, usul kitablarında o fəqihlər, alimlər hər hansı məsələlərdə şərtlər qoyur. Ha? Məsələn, filan şeydə, məsələn, filan namazın məsələn şərtləri, filan ibadətin şərtləri, bu şey müəyyən şərtlər edilməlidir. Bu şərtlər hamısı Quran və sünnədən dəlillərlə götürülür. Çünki Quran və sünnənin şərt qoymadığı hər bir şərt batildir. O səbəbdən kimsə qalınlıq şərtini qoyursa, o dəlil gətirməlidir. Həmçinin burada biz dəlil olaraq qiyası da gətirə bilərik. Çünki sən də bilirsən ki, ədillətü şəriyyədən, şəri dəlillərdən biri nədir? Qiyas. Quran, sünnə dəlil olduğu kimi, icma dəlil olduğu kimi, fəhmü sahabə, sahabənin fəhmi, qövlü, sözü, feyli dəlil olduğu kimi, hə? Qiyas da şəriyyətdə dəlildir və onun da qaydaları var. Burada da bizim əlimizdə qiyasdan dəlil var. O da nədir? Fikir verin. İnsanın bir əli sarğılı olsa, məsələn, bintinə, və həmin sarğı nazik olsa, o dəstəmaz alanda həmin nazik sarğının üzərinə məs edə bilər və məs etsə məsi səhihdir, ittifakla səhihdir. Bütün alimlər şərt qoymayıb ki, sarğı qalın olmalıdır və biz bunu qiyas edirik coraba. Həmin məs edir. Yəni, qiyası biz eyni şeyin cinsindən elədik. Yəni, söhbət burada da məsihdən gedir, burada da məsihdən gedir. Əgər nazik bir şeyin üzərinə məs etmək batil edirsə məsi, burada niyə batil etmir? Amma o məcburiyyətdən olur. Hə? Yox, biz ondan danışmırıq, məcburiyyətdəndir məcburiyyət. Məcburiyyətdəndir təyəmmüm alsın. Hətta bunu deyən alimlər var. Yumasın, təyəmmüm alsın, ta ki, sağlanacaq. Şərt deyil, şərt deyil. Aydındır. Yəni, bu qiyasdır, həmçinin də ki, kim ki qalınlıq şərtini qoyursa, yenə də deyirəm, dəlil gətirməlidir. Dəlil gətirməlidir, mütləq. Fəqət bir şərt var, hə, da o səviyyədə nazik olmasın ki, kapron kimi, kapron kimi olmasın. Kapron olmasın. Yəni, kapron kimi olmasın, aydındır. Yəni, belə baxanda ayağın dərisi görünməsin. O şərt nəyə görə? Niyə görə? Niyə görə? Niyə görə? Çünki artıq o corab üzərində məs hökmünü itirir. Çünki sən artıq elə bil ki, ayağın üzərindən məs edirsən. Ayağın üzərindən məs edirsən, ona görə. Amma qaldı ki, corab hökmünü vermir yəni. Məs üçün, məs üçün. Ola bilsin, insanların bəlkə də örfündə corab kimi gedir dilində. Amma məs üçün corab hökmünü almır o. Həmçinin cırıq, yamaq, yırtıq məsələsinə gələndə isə, bəzi alimlər deyiblər ki, baş barmaq qədər ondan böyük olsa, rəylər var. Amma inşallah, necə Şeyxülislam İbn-i Teymiyyə Rəhməhullah deyir, inşallah səhi olan da budur. Çünki bu barədə tabiinlərdən gəlib, Süfyan əs-Səvrdən. O sahabələri görüb, ondan soruşurlar, yırtıq, çırıq, corab üzərindən məsələ etmək olar. Və tabiin nə deyir? Əs-Səvri Rəhməhullah deyir ki, məgər sahabələr hamısı şıx corablarda gəzirdilər. Yəni, bu nə şərtdir yəni? Aydındır. Təbii ki, elə də yırtıqlıq olmasın ki, yəni onu corab hökmündən çıxarmasın. Aydındır, yəni corab adlansın o və üzərindən məs edilməyə yarasın. Və salam. İxlasla.com saytı tərəfindən təqdim olundu.